Azerbaycan'da indi elə bir moment gəlib çatmışdır ki, sərt tədbirlərə mütləq əl atılmalıdır. Əgər bu atılmazsa, xəstəxanalarda xəstələrimizə yer qalmayacaqdır. Türkiyə kimi sağlıq sistemi ən güclü olan bir ölkədə, dünən mən baxırdım, yəqin sizlər də baxırsınız, xəstələri belə yerləşdirməyə yer qalmır. Bizim sağlıq sistemimiz də bir tərəfdən bu yandan bizim müharibədəki qazilərimizlə gəlir, başqa xəstələrimizlə gəlir, həkimlərimiz də əldən düşmüş, hər türlü əldən düşmüş. Ona görə də biz mənə belə gəlir ki, bu sərt tədbirlərə yapılmadan bu işlərin qarşısı alınmayacaqdır ki, heç olmasa bir iki həftə sürəcək ki, bu çıxan bu rəqəm sayısını kəsin şəkildə aşağı salıb onları bir kontrol halinə gətirmək. Kontrol halinə gətirəndən sonra yenə də yavaş-yavaş baxıla bilər. Dünyanın bütün ölkələrində bunlar aparılır. Özünüz də çox şəkildə, gözəl şəkildə görmüş olursunuz. Sonra bunu ifadə etmək istəyirəm ki, bu xəstəlik sadəcə bizim Azərbaycan üçün demək deyil. Baxırsınız, bütün mediada, bütün ölkələrdə daha da kritik vəziyyətdə getmiş olur.